Salam, kanalıma və videoma xoş gəldiniz. Bugün sizlərlə səhifə 130-da olan avtomobil mətnini izah edəcəm. Uşaqlar, bu arada 22 abunəyə görə çox sağ olun. Əvvəlki abunəm 15 idi, indi isə 22 abunəyə olub. Abunə olanlara təşəkkür edirəm. Abunə olmayanlar da zəhmət olmasa abunə olsun. Deməli, bugünkü dərsimiz avtomobildir. Bu arada bu mətnin də izahı var. Isaac Newton'un mətnin izahında atmışam YouTube'a, izləyə bilərsiniz. Nəysə, çox uzatmadan keçirəm dərsə. Mən bu arada mətni oxumayacağam. Elə birbaşa tapşırıqlar yerinə yetirəcəm. Nəysə, çox uzatmadan keçirəm tapşırıq 1-ə. Deyir ki, lokomobil haqqında əldə etdiyiniz məlumatları aşağıdakı şəkillər əsasında genişləndirib danışın. Mən lokomobil haqqında qısaca belə deyək, inşa ya da məlumat hazırlamışam. İndi göstərirəm bir dəqiqə. Buyurun uşaqlar, bu da lokomobil haqqında. Lokomobil buxarla işləyən portativ mühərrikdir. 19-20-ci əsrlərdə kənd təsərrüfatında və sənayede istifadə olunub. Torpaq şumlamaq, dəyirman işlətmək və digər işlər üçün istifadə edilir. Belə yaza bilərsiniz birinci tapşırığı. Daha sonra tapşırıq 2. Deyir ki, hansı şəkildə benzinlə işləyən avtomobil təsvir olunub? Təbii ki də uşaqlar birinci şəkildə benzinlə işləyən avtomobil təsvir olunub. Daha sonra tapşırıq 3. Mühərrik, karet, patent, konvoyer, daha doğrusu daha sonra və konvoyer sözlərinin mənalarını kontekstə uyğun izah edin. Mühərrik sözünün mənası hər hansı enerjini mexaniki enerjiyə çevirən maşın, bir şeyi hərəkətə gətirən maşın və ya motor. Belə yaza bilərsiniz. Daha sonra karet sözünün mənası hər tərəfi örtülü, 4 təkərli, yaylı, minik araba. Daha sonra patent sözünün mənası ixtiraçının ixrasını təsdiq edən şəhadətnamə və sənəd. Konvoyer sözünün mənası işlənib hazırlama prosesində olan məmulatı bir yerdən başqa yerə ötürmək. Bu qədər. Daha sonra tapşırıq 4. Deyir ki, internetdən və digər mənbələrdən olan məlumatlardan istifadə etməklə avtomobilin ixtira olunma tarixi haqqında inşa yazın. Uşaqlar, mən avtomobilin ixtira olunma tarixi haqqında qısaca məlumat toplamışam. İndi sizə göstərirəm. Buyurun, bu da avtomobilin ixtira olunma tarixi, həm də haqqında kim ixtira eləyib. Avtomobil 1886-cı ildə Karl Benz tərəfindən ixtira olunub. O ilk benzinlə işləyən avtomobil Benz patent Motorwagen adlı nəqliyyat vasitəsini hazırlayıb və patentləşdirib. Bu tarix müasir avtomobilin başlanğıcı sayılır. Belə yaza bilərsiniz uşaqlar. Daha sonra tapşırıq 5. 5-də deyir ki, mətndə göy rənglə verilmiş sözlərdən birini və bağlayıcısı ilə əvəz edin. Hər iki söz qrammatik mənalarına görə müəyyənləşdirin. Deməli, burada göy rəngdə söz yoxdur. Burada. Deməli, Karl Benz ilə Gottlieb Daimler. Uşaqlar, burada deyir və kimi əvəz eləyin. Təbii ki, burada olacaq və kimi əvəz eləyə bilərik. Yəni, olacaq Karl Benz və Gottlieb Daimler. Belə. Bir də var burada. Bu avtomobilin təkərləri xüsusi mexanizm ilə hərəkətə gətirilirdi. Burada təbii ki, və sözü ilə əvəz eləmək olmur. Çünki biz necə deyə bilərik? Bu avtomobilin təkərləri xüsusi mexanizm və hərəkətə gətirilirdi. Yəni, ona görə də burada olmayacaq. Bu sözdə və bu sözdə uyğun olacaq. Yəni, əvəz eləmək olur ilə. Bunda yox. İkinci ilə də yox. Daha sonra tapşırıq 6-nı izah eləyəcəm, amma əvvəl qaydamızı oxuyaq, daha sonra. Deməli, bugünkü qaydamız uşaqlar köməkçi nitq hissələrinin amonimliyi. Köməkçi nitq hissələri bir-biri ilə də amonimlik təşkil edir. Onları fərqləndirmək üçün sözün cümlədəki funksiyasına diqqət yetirmək lazımdır. Bu işi ancaq ədat mənanı qüvvətləndirir. Sən həll edə bilərsən. Bu işi sən yerinə yetir. Ancaq diqqətli ol. Burada da olacaq bağlayıcı cümlə üzvünü bağlayır. Daha sonra tapşırıq 6.
Deməli. Bu arada uşaqlar, bu 5-cidə deməli Karl Benz ilə, burada da ilə bağlayıcı olacaq, daha sonra 2-ci ilə isə qoşma olacaq. Onu demək yadımdan çıxmış. Keçirəm tapşırıq 6-ya. Fərqləndirilmiş sözlərin mətndəki yerinə görə bağlayıcı və ədət olduğunu müəyyənləşdirin. Deməli, qoyma öz qanına boyana ceyran, nə gözəl yaraşır muğana ceyran. Deməli, burada uşaqlar bağlayıcı olacaq. Daha doğrusu uşaqlar, ədat olacaq, ədat bağışlayın, səhv dedim. Baxın, qoyma öz qanına boyana ceyran, nə gözəl yaraşır muğana ceyran. Deməli, burada ədat, daha sonra 2-cidə hələ sən çox gəncsən, nə müharibələr görmüsən, nə də qalalar fəth etmisən. Burada isə, 2-ci cümlədə isə olacaq, deməli, daha doğrusu 2-ci bəddə isə olacaq bağlayıcı. Daha sonra bu 1-ə aiddir dediklərim, indi isə 2-yə. Yəni bu tanıdığımız xanların hamısının dədə-babaları xan olmuşdu. Burada ədat, daha sonra 2-cidə həqiqətən uzaq insanda, yəni beyni qapalı, kor insan kin, ədavət hissi güclü olur. Burada da yenə bağlayıcı. Daha sonra tapşırıq 7-yə keçirik indi də. Deməli, 7-də deyir ki, cümlələrdə ilə, lalə sözünün qoşma yoxsa bağlayıcı olduğunu müəyyən edin və fikrinizi əsaslandırın. Deməli, 1. Qatarın qəfildən fit verməyi ilə tərpənməyi 1 oldu. Deməli, burada bağlayıcı, 1-cidə ilə bağlayıcı, daha sonra 2. Divarlar açıq mavi kağızla örtülmüşdü. 2-cidə uşaqlar qoşma, 3-cüdə hökmdar vəzirin müşayiəti ilə çadıra daxil olduqda qullar alınlarını torpağı qoydular. 3-cüdə də qoşma yenə, 4-cüdə də səfərlə Miraxur Kürün qırağına qədər bir yerdə getdilər. Orada halallaşıb ayrıldılar. Burada da yenə 4-cüdə yəni olacaq bağlayıcı belə. Daha sonra və uşaqlar burada göy rəngli sözümüz var. Yəni bu söz burada deyir ki, nöqtələrin yerinə uyğun olan cümlələr tamamlayın. Nəsə belə bir söz. Yəni nöqtələrin yerinə uyğun olan belə deyək də qaydalar deyin elə. Deməli, ilə lalə cümlədə bağlayıcı və deməli nöqtənin yerinə yazacaqsınız, qoşma ola bilir. 2-cidə ilə lalə bağlayıcı kimi çıxış edəndə onu və bağlayıcısı ilə əvəz etmək olur. Belə yaza bilərsiniz. Daha sonra tapşırıq 8. Buraxılmış durğu işarələrinə əlavə etməklə cümlələri köçürdün. Fikirlərinizi əsaslandırın. 1-cidə de mənə kim günahkardır? Deyim ki, kimi cəzalandıracaqlar. Deməli, uşaqlar 1-cidə təbii ki də 2-dən sonra vergül qoyulmalıdır. Qoyuram. Və bağlayıcı olacaq. Daha sonra 2-ci. Kim ki mənimlə deyil, o mənə qarşıdır. Burada uşaqlar durğu işarəsi qoyulmayacaq. Aid olduğu nitq hissəsi, köməkçi nitq hissəsi də uşaqlar, deməli 2-cidə də olacaq ədat. Dediyim kimi durğu işarəsi qoyulmayacaq. 3-cü, mən ki bu barədə heç kimə deməmişəm. 3-cüdə də ədat, durğu işarəsi yenə qoyulmayacaq. 4-cüdə soruşma ki ölkən sənin üçün nə edə bilər? Soruş ki sən özün ölkən üçün nə edə bilərsən? Deməli uşaqlar 4-cüdə soruşma ki vergül qoyulacaq və aid olduğu nitq hissəsi də bağlayıcı. Daha sonra kasıb bu adama deyil. Kasıb bu adam deyil ki, az şeyi var. Kasıb bu adamdır ki, çox şey istəyir. Deməli, burada da deyil ki də vergül qoyulacaq və aid olduğu nitq hissəsi bağlayıcı. Daha sonra bu qədər uşaqlar. Deməli, vergül qoyulmadı. Daha doğrusu, durğu işarəsi qoyulmadı 2-də və 3-də. Deməli, gəldiyiniz qənaətlərə əsasən nöqtələrin yerinə müvafiq nitq hissələrinin adlarını yazmaqla aşağıdakı cümlələri tamamlayın. Bunları deyir bizdən soruşur. Deməli, 2 cümlələri birləşdirərkən, deməli, birləşdirərkən də burada olacaq bağlayıcı.
Bu yazıram. Cümlələrin və ya sözün təsir gücünü artırarkən burada yazıram yəni ədat olur və bağlayıcı kimi işlənəndə ki-dən sonra vergül işarəsi qoyulur. Burada da yenə bağlayıcı. Daha sonra 9 araşdırmadır. Deyir ki, altından xətt çəkilmiş sözlərin hansı nitq hissəsinə aid olduğunu müəyyənləşdirin. Mənbəyə istinad edərək fikirlərinizi əsaslandırın. Nə təmiz, nə böyük təbiəti var, ona bənzəsəydi bütün insanlar. Səməd Vurğunun Vaqif dramından. Deməli, uşaqlar 9-da da hansı nitq hissəsinə aid olduğunu bizdən istəyir. Təbii ki də ədatdır. Yəni ədat. Nitq hissəsi ədatdır. Belə, bir videomuzun daha sonuna gəldik. Ümid edirəm videomu bəyənib kanalıma abunə olacaqsınız. Bundan sonraki dərsimiz isə bumerangı kim icad edib, bunu da keçəcəm. Yəni YouTube-a inşallah videosunu çəkib atacağım. Nəysə, videomu izlədikdən sonra uşaqlar bəyənməyi və abunə olmağı unutmayın. Sağ olun, salamat qalın.